bizim şehitlerimize rahmet eylesin. Qazilərimizə can sağlığı. Allah Teala bizim dövlətimizi, dövlətçiliyimizi həmişə uca eləsin. Onun bayrağını həmişə uca eləsin. Allah Teala bizi müharibələrlə imtihan eləməsin inşallah. Əlbəttə bizim üçün bu böyük arzularım odur və istərdik ki Allah Teala bizə gələcəkdə də bu cür namazlar, ibadətlər nəsib eləsin. Bugün fəqət Təcəbrədə deyil, Şuşada da və Ağdamda, başqa yerlərdə, o yerlər ki, işğal olunmuşdu erməni işğalçıları tərəfindən. Bugünləri oradan azan səsləri gəlirdi, ibadətlər olundu, namaz qılındı və bizim üçün bu çox böyük şərəfdir. Allah Teala bizi qorusun. Allah Teala bizim xalqımızı, dövlət başçımızı, dövlətimizi və İlham Əliyev cənablarına təşəkkür bildirdim. Bütün müsəlmanlar adından onun yaxın sirdaşı, yardımcısı Meyerban xanıma təşəkkürümü bildirdim ki, bu şəraiti bizim üçün yaratdı, bu qururu bizə verdi. Ona görə də bir xalq adına təşəkkür bildirdim. Allah bizi xoşbəxt eləsin, xalqımızı xoşbəxt yardım edin. Allah Teala bizi nə acılıqla, nə imtihan eləməsin, nə müharibə ilə imtihan eləməsin inşallah. Bir daha ben şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizə şəfa diləyirəm.